Hasan Malagül bala, sən xoş gəlirsən. Nədənsən? Yaxşısan? O keçən haftada bir 3-4 gün bundan qabaq bir dənə balaca xırda bir neçə saniyəlik çəkiliş qoyduq. Allah canlarına sağlıq versin. Qardaşlar Elbala məktəbinə yaxşı fikirlər yazdılar. Kommentariyalar oldu, yaxşı like'lar qoydular. Allah hamısına can sağlığı versin. Bugün de bir güzel temayla işleyelim. Xırda temayla. Allah hamısını var eləsin. Yani Elbala məktəbi var. Olub, olacaq da. Yani Elbala, bu Elbala olmayandan sonra belə Elbalalar var. Həsən Bala var. Bəhrüz Sardaroğlu var. Əhməd Bala var. Kərim Bala var. Elsi Bədrər var. İsmail Vermir var, Yekə Böyük. Allah can sağlığı versin hamısını. Bütün tələbələrimin. Yəni, onlar bizi yaşadacaq. Siz təzə nəsil başda olmaqla. Aha, bir gözəl tema ilə işləyək bugün. Yəni, yenə gözəl fikirlərini yazsınlar. Yəni, deyirəm, qiyməti öncə Allah taladan olaq, bizi yaradandan olaq, sonra da bizi sevənlərdən olaq. Bir balaca oyunlar götürəcək. 3, 4. Hala, sağ ol Hasan Mala. Çok sağ ol, öpürəm səni. Bəli, şartı da yok. Biz saatlar mən nəsə də ifa edəsən. Yəni, bir hərflə də söz demək olur. Allah rəhmət eləsin. Şair Səfərin belə bir sözü var. Deyir, bir hərf yazaran 7 məna verər. Yəni, ritim də elədir, hər şey elədir. Sağ olun.